Azərbaycan Prezidenti İlham Əliyevin ölkə daxili siyasi arenada sosial-iqtisadi inkişafın təməlində ölkənin dinamik inkişaf strategiyasında yeniləşmə, gəncləşmə prinsipi ilə islahatların davamı olaraq parlamentin buraxılması yeni növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə nəticələndi. Azərbaycan Prezidentinin müvafiq sərəncamı ilə 9 fevral 2020-ci il tarixindən seçki günü təyin edildi. Prezident eyni zamanda gənclərə də müraciət edərək parlament seçkilərinə qatılmasını tövsiyə etdi. Məhz ölkə prezidentinin bu çağırışına kifayət qədər gənclər parlament seçkilərinə qatıldı. Respublika ərazisində seçkilərə qatılan bütün namizədlər təbliğat təşviqat kampaniyasına başladı və əksəriyyəti bu kampaniyanı uğurla başa çatdırdı. Lakin bir çox regionlarda xoşagəlməz hallar da baş verdi. Bu xoşagəlməz hallarda təqsirli şəxslər də var idi. Bilərəkdən şəffaf, demokratik seçkilərə kölgə salmaq niyyətində olanlar da tapıldı. Bu xoşagəlməz kampaniya ən çox 78 saylı lirik seçki dairəsi üzrə Yeni Azərbaycan Partiyasının vahid namizədi İqbal Məmmədova qarşı aparıldı. Bu kampaniyada əsas yer alan müxalif düşüncəli, əslində, rayon əhalisi tərəfindən qəbul edilməyən bir neçə namizə tərəfindən aparılan qeyri-səmimi, əsassız, heç bir fakta söykənməyən, öyrədilmiş şəxslərdən müsahibələr almaq yolu ilə aparılan əks təbliğatın qəhrəmanına çevrilən, məqsədyönlü şəkildə qazanc əldə etmək niyyətində bulaşmış namizədlər və onlara dəstək verən bəzi saytlar idi ki, 9 fevral tarixində lirik seçiciləri öz aktivliyi və səmimiliyi ilə həmin qara niyyətli şəxslərin cavabını layiqincə verdi. Əslində, bu qara kampaniyanın qeyri-obyektiv və məqsədyönlü olduğunu bilsək də, yenə bu faktların reallıqda nə dərəcədə həqiqi obyektiv və ədalətli olmasını aydınlaşdırmaq məqsədi ilə 9 fevral tarixində seçkini müşahidə etmək üçün seçki monitoringi aparmaq məqsədi ilə Ümid TV Azərbaycan kanalının xüsusi əməkdaşları Lerik rayonuna ezam olundu. Seçki günü Lerik rayonunda sərt hava şəraiti müşahidə olunurdu. Demək olar ki, şəhərin mərkəzindən tutmuş kəndərə qədər Lerik şəhərini qar bürümüşdü. Şaxtalı hava şəraiti bizdə də elə bir təsəvvür yaratdı ki, bu şaxtalı havada seçici aktivliyini müşahidə etmək mümkün olmayacaq. Əksinə, monitorun keçirdiyimiz seçki məntəqələrində seçici aktivliyinin şahidi olduq. Məntəqələrdə olduğumuz zaman obyektivliyi təmin etmək məqsədi ilə ilk öncə müstəqil müşahidəçilərin səs verməklə bağlı fikirlərini öyrənməyə çalışdıq. İdris xanım, zaddan Ümid Teleradiyayım şirkətindən gəliblər, çəkiliş aparırlar. Aparıcalar var da. Seçkilərdə aktivliyin müşahidə olunurmu? Olunur, bəli. Onlar ki, vaxtda demək 360 dərəcə seçimimiz gəlir, səsimiz işlək olur. Yəni, müşahidəçilər də buradadır, yəni ki, müşahidəçilərdə nə soruşaq gəlsin? Yəni ki, elə bir şey olmuyor, bələ ki. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Qayda qonusu yoxdur. Hər şey qaydasındadır. Hər günün bir şey Bir saniyə seçki məntəqəsi səbəbi salınmalı bu yaşa. Salınmalı mı? Sərt hava şəraiti müşahidə olunur. Təkrimədən aktiv müşahidə olunur mu? Hal-hazırda kimi seçki aktiv müşahidə olunur. Məntəqəmizdə 1289 seçki var, hal-hazırda kimi 500 nəfərdən yuxarı seçki səs vermədə iştirak edir. Havanın sərt olmasına baxmayaraq, gəliş yaxşıdır. Yəni, aktivli müşahidə olunur? Aktivli müşahidə olunur. Seçim mədələti tərəflərinin pozulmasından bağlı müşahidəçilərdən və hansı bir seçimdən ifadə olunur mu? Xeyr, hal-hazırda ki, məntəqəmizdə heç bir qanun konstitusiyası qeydiyyatı alınmır. Hər şey qaydasındadır. Hər şey qaydasındadır. Xeyirli olsun. Sağ ol, çox sağ ol. 78 saylı lirik seçki dairəsinin bir saylı lirik məntəqəsinin katibi Şükür Abaratı Mətəş Çox rahat gedir, belə sakit səviyyədə gedir, belə hər şey qaydasındadır. Müşahidəsini ödəyə yəqin ki, təsdiq edirlər. Hələ ki, bir şikayətcəd, hər şey qaydasındadır. Yəni, qayda qoyunçları olunmaq. Təşəkkür edirik. Buyurun. Xəliyevə Gültəkin. Gültəkin xanım, seçkilərdə aktivli müşahidə olunur mu bugün? Bəli, aktivli müşahidə olunur.
seçsinlər, gəlib üstəki şəkildə heç bir istədikləri namizədə səs verib gedirlər, heç bir qanunsu qeydə alınmayıb görməmişik. Heç qanunsu yoxdur. Qanunsu yoxdur. Aynen. Sana alkış. Ben de növbemde milletimizi, devletimizi ilk növbede tebrik edeceğim. Bu çok güzel, temiz, şeffaf bir seçiciydi bugün. Seçiciler tam serbest, hiç kimin müdahalesi olmasa geldi. Olmadan geldi öz namizatlarına ses verir. Biz de öz kaydamızda, öz evvelimizde. Siz müstakil müşahidesiniz yoksa? Yok, ben şahsım müşahidesiniz. Yani namizadın. Namizadın. Nasıl namizadın? Baba Hüseyin. Yani seçki meclisinin talebelerinin pozulması Allah'ın müşahidesi. Asla. Her şey kaydamızda. Tam mükemmel, tam şeffal, her şey kaydamızda. Teşekkür ederim, teşekkür ederim. Hatta kıyırmakla bir kişinin öğrenen. Bir şahili mantıkada. Yolbaşlar da bizde hemşerler de iştirak edilir. Müşahidesi var. Çoğudan çok şafak geçti bu. Bizim bu seçkilerimiz. Hamı razıdır. Geç gün buradan narazı olabilmez. Darlet Pavlan seçkilerini biz de saklıyoruz. Cenab-ı Prezident de bunu vaxtından evvel yerine mesela koyduğu için yani selamlar verdiği için çok güzel oldu. Narazılık yoktur. Her şey kaydasında. Teşekkür, teşekkür. Selamat olun o zaman. Mübariz Ağabey, Beyaz Uzun Partisi tarafı daire üzeri müşahidesi. Sizin fikrinizi vermek isterdik. Tam şeffaf, demokrati, hiçbir mani olmadan seçiciler mentegaya dahil olup istediği namizde ses verir. Hiçbir kayda pozulması aşağı bir tarafta bu görüntüsü. Yani diğer müşahidesiler de bir taraf müşahidesine bunu tesis ediyor. Teşekkür ederim. Hangi partiden? Yeni Azerbaycan. Yeni Azerbaycan. Başka bir parti tarafından burada müşahidesi var. Çok şeffaflar. Yani her biriniz en işçidesiz. Gözünüzü çekdim yine zahmet olmasa. Kasım Umami Gülhasanoğlu 78 sayılım seçki mantıkasından yaptan müşahidesi. Yeni Azerbaycan Partiyası'nın müşahidesi. Bəli. Bugünkü seçki de aktifli müşahide olunur mu? Bugünkü seçki tam şafak geçir. Mən bir müşahidesi kimi deyirəm ki, 8'dan buradayım, indiyə kimi hal hazırda heç bir sahtekarı yoktu, pozuntu yoktu, her şey qaydasına gidiyor, çok yüksek. Gözünüzü çekdim yine zahmet olmasa. Bağır Allah'ın yaşadı oğlan. Biz seçici kimi? Ses vermiş miyiz? Evet, ses vermiş. Kimi dəstəkləyirsiniz? Kim necə deyirlər mənə kömək ölüm onu dəstəkləyir. Mən necə deyirlər hər bir kişinin kömək olur. Mən sizə kömək olmuşam. Mənə kömək olur. Hacı var Məhmədin Arman olur. Yəni ki bizə kömək eləyir. Mənə şəxsən özüm nə deyirəm kömək eləyən olur. Mən onu seçmişəm. Təşəkkür edirik. Sağ olun. Edirik. Özünüzü təqdim edin. Qasım Qasımov, Natiq olayım. Şəhər sakiniyəm, şəhid qardaşıyam. Özüm də könüllü olaraq qardaşımı onu davam eləmişəm. Amma Lehdə görülən işlərə mən bir dənə şahidəm, onu görmək göz lazımdır. Neç bir dəqiqə bəlkə də rayonun içində ən gözəl avad rayonu öz evimdən danışam. 24 saat qazımız, 24 saat suyumuz, 24 saat işığımız, asfalt evimin içinə qədər. Bunlar hamısı əvvəla cənab prezidentimizin sayəsində İqbal müəllimin hesabına onlar bunu Milli Məclisdə qaldırıbsa, necə edibsə, yəni bilirəm ki, deputatlar adətən bunlar Milli Məclisdə qaldırır. Mən İqbal müəllimi dəstəkləyirəm, çünki rayonumuz o qədər gözəldir. Sağ olsun İqbal müəllim, biz onu dəstəkləyirik. Neçə saylı məntəqədə səhv 3 saylı məntəqədə. 3 saylı məntəqədə hər hansı bir qanun pozulmuşsa? Heç bir yoldaşımla gedirmişəm, uşaqlarımı da aparmışam ki, seçkidən necə iştirak edirlər. Heç bir şey. Uşaqlarımı görürlər. Müşahidə narazılıq eləsinlər. Heç bir şey, heç bir şey. Hər şey qaydasındaydı. Bəli, hər şey qaydasında gedirdim. Hər halda. 3 nömrəli. 3 saylı. 3 saylı məktəbim var. 3 saylı seçki məntəqəsində. Kimi dəstəkləyirsiniz? İqbal Məmmədovun, Yeni Azərbaycan Partiyasının. Bəli, 1 nömrəli. Bizim namizədimiz. Aydındır. Seçki məntəqəsində olarkən, yəni məntəqəyə daxil olarkən səs vermə zamanı hər hansı bir mübahisənin şahidi oldunuzmu? Yəni qanun pozuntusu, müşahidəti ilə məntəqə sədrləri arasında? Xeyr. Heç bir qanun pozuntusu? Xeyr, xeyr. Normal seçki keçirdik. Özümüz də 20 ildir Yeni Azərbaycan Partiyasının üzvüyüz. Onu da dəstəkləyirik, İqbal müəllim. Yeni Azərbaycan Partiyasının namizədini dəstəkləyirsiniz. Bəli, bəli. Təşəkkürlər. Çox sağ ol. Siz zəhmətinizi təqdim edirsiniz. Mən sən anamı, qardaşımı burada gedmişəm, səs vermişəm. Yeni Azərbaycan Partiyasının nümayəndəsi Hacı İqbal Məmmədova. Yəni ki, ondan başqa real namizəd mən görmürəm. Ona görə ona səs vermişəm. Heç kimisin nə lazımdır, eləyir. Biz ondan razıyıq.
hamı sevirik və istəyirik. İstəyirik ki, namizədimiz deputat seçilsin və deputatımız olsun. Ailə üzvləriniz kimə səs verib? Hacı İqbal Məmmədoğlu. Özünüzü təqdim edin, Məmmədoğlu. Qarabağ müharibəsinin ikinci qrup əlidir, Məmiyev Cəlal. Bu Lerikdənsiz? Lerik sakinəm, bəli. Kimdə səkilirsiniz? İqbal Məmmədoğlu. Niyə? Ona görə ki, Lerik bu 15 namizətdən Lerik rayonu ən çox fayda verən insan İqbal Məmmədoğlu olubdur. Siz məntəqədə olarkən, seçki məntəqəsində hər hansı bir səsküyün, mübahisənin, yəni məntəqə sədri müşahidəsi arasında qətli sürətdə belə bir şey rast gəlməmişəm. Hər şey qaydasında. Tam şəffaf, bəli. Heç bir problemə rast gəlməmişəm. Təşəkkür. Mən də Salam əleyküm. Əleyküm salam. Özünüzü təqdim edərsiniz zəhmət olmasa. Əsgər Vəşən Eldar oğlu. Rayondan bir şirkətdən. Lerik rayon sakini. Daha doğrusu Lerik şəhər sakini. Çox gözəl. Seçici uyğunuzdan istifadə eləmişsinizmi? Bəli. Hansı məntəqədə? Üç sayılı seçki məntəqəsində. Üç sayılı seçki məntəqəsində səkəndir? İqbal Məmmədov. Niyə? Çünki real namizədə oydu. Həm deputat olduğu zaman, həm deputat olmamışdan qabaq rayonumuz üçün çox işlər görüb oydu. Seçki məntəqəsində olduğunuz zaman hər hansı bir səsküyün müşahidəçilərlə deyək ki, məntəqə sədri arasında, müşahidəçilərin özlərinin arasında, seçki ilə müşahidəçi və ya da məntəqə sədri arasında hər hansı bir mübahisənin şahidi oldunuz mu? Xeyr, elə şey görməmişik. Çünki hamı razıdır, hamı çoxu onu istəyirlər deyənə elə bir şey rast gəlməmişik. Aydındır. Çox sağ ol. Siz? Kərimov Fəxri Adiloğlu, mən də Lerik şəhərindənəm. Mən də 3 saylı seçki məntəqəsində səsimi vermişəm. Əlbəttə ki, İqbal müəllimə vermişəm. Çünki İqbal müəllim rayona gələni çox işlər görür, çox iş yerləri açır. Mən özüm elə 10 il işləmişəm. Bu onun açdığı işlər, iş yerləri. Hər kəs dəstəkləyir, başqa məmləkət tutanımdır. Sağ olun, aydındır. Təşəkkür edirik, minnətdarım. Özünüzü təqdim edin. Mən Lerik rayon sakini Qasımov Vaqif, Naxçıvanlı. Şəhid ailəsiyəm, şəhid qardaşıyam. Seçki ilə bağlı nə deyə bilərsiniz? Seçki ilə bağlı... Havanın qarlı olması. Seçki şəffaf keçir, hamısı gəlib iştirak eləyir. Aktivlik müşahidə olunur? Aktivlik var. Biz də ailə, hamımız ailə qarşı gedmiş iştirak eləmişik. Aktivlik var. Şükür Allah, Lerikdə hər iş görülüb. Kimi dəstəkləyirsiniz? Biz İqbal müəllimi. Niyə məhz İqbal müəllim? Yəni... Əlavə namizədlər də var. Görülən işlərin göz qabağındadır da. Suyumuz var, qazımız var, işığımız var pastəyəni. Yolumuz çəkilib. Qabaq Lənkərana 2 saata gedirdi, indi Lənkərində yarım saata gedirik. Şəffaf yəni, seçkilə, hər şey qaydasında. Gedmişik, səsimizi vermişik, heç kimizə heç nə deməyib. Məmmədov Axlatın, bir oğlan oğlu, Lerik rayon şəhərində yaşayıram. Özüm də yeni Azərbaycan partiyasının faallarından. Hansı məntəqə səsləyirsiniz? Bir cümlədə. Bir sayılı seçki məntəqəsində. Bir sayılı, bəli. Kimi dəstəkləyirsiniz? Əlbəttə ki, İqbal müəllimi. Ona görə ki, o yeganə namizəd yeni Azərbaycan partiyasından namizədin yeri üçündür. Və sədrimiz yeni Azərbaycan partiyasının sədri cənab İlham Əliyev və onun namizədinə bir səs verirəm. Həmçinin öz ailəmdən bir yerdə. Mələkim, xoş gördük. Özünüzü təqdim edin, zəhmət olmasa. Aslanov Zeynal Əlibasoğlu, 2-ci qrup Qarabağ əliyəm. Həm də şəhid ailəsiyəm. Zeynal müəllim, bax, bu gün seçki günüdür. Yəni, növbədənkənar parlament seçkilərinə səsvermə günü idi. Səsvermədə iştirak edədiniz mi? Bəli, səsvermədə iştirak eləmişəm. Neçə sali məntəqədə? Bir nömrəli, mədəniyyət evində iştirak eləmişəm. Hər şey qaydasında idi, doğru, düzgün də hər şey. Yəni, heç bir narazıçılıq yox idi, həqiqətən, göydə Allah baxır. Yəni, kimi dəstəklədiniz? Mən açıq deyim. Məxvi deyil, onsuz da səs vermişsiniz. Deyə də bilərsiniz, deməyə də bilərsiniz, amma artıq... Mən sözün düzü İqbal Məmmədov dəstəklədim. Nəyə görə İqbal Məmmədov? Çünki başqa namizədlər də vardı. Başqa namizədlərin hamısına uğurlar arzu edirəm. Onlar da bizim qardaşlarımızdır, bizim canciyərimizdir. Onlar da rayonun cəmaatıdırlar. Yəni, onların içində tanıdığım insanlar da var idi, tanımadığım insanlar da vardı. Yəni, üzünü heç görmədiyim insanlar da vardı. Amma ki, İqbal Məmmədov, mən çoxdan tanıyıram onu, o şəxsi. O bizim rayonumuz üçün, yəni, deputatın vəzifəsi o deyil, nəsə asfaltı özü çəksin. Onun vəzifəsi odur ki, Milli Məclisdə bunu məsələ qaldırsın. Aynen. Çox işlər görülüb də. Bizim rayonda görülən işlər var. Məsələn, məktəblər tikilibdir.
Ondan sonra asfalt tökülübdü yollara, su çəkilib, qaz çəkilib, düzdür, bunun cənab prezidentin sarancamı ilə olublar hamısı. Amma işlər görülüb də. İndi belə də ki, mən İqvallanmadım. Yəni, bugünkü seçkidən razısınız? Mən razıyam. İndi nəticə hələ bilinmir. İndi aydındır. Yəni, o siz səs verdiyiniz məntəqədə hər hansı bir mübahisə, heç bir mübahisə olmayıb, heç bir mübahisənin şahidi də olmamışam, qardaş. Özünüzü təqdim edin, zəmin. Kərimə bəyək, yaşam oğlu. Seçilmişsiniz mi? Bəli. Neçə sayılı məntəqədə? İki sayılı. İki sayılı məntəqədə. Kimə səs verdiniz? Mən Vasifə Vaqif. Yəni, namizəddir? Bəli, namizəddir. Yəni, ona səs verdim. Mən onu, necə deyim, yəni, güvənirəm. Yəni, gələcək Lerkin həyatında mühüm rol oynayacaq. Ona görə ona səs verdim. Məmmədlər zəmin dair oldu. Neçə yaşınız var? 19. 19. Öz seçici uyğunuzdan bu istifadə eləmirsiniz? Bəli, istəndim. Neçə sayılı məntəqədə? 78 sayılı. 78 sayılı məntəqədə. Kimi də səkirsiniz? İqbal Məhməd. İqbal Məhməd. İqbal Məhməd. Siz təqdim edin. Yoldaşlı Seymur. Yoldaşlı Seymur? Bəli. Öz hüquqlarına istifadə eləmirsiniz mi? Bəli, istifadə eləmirsiniz. Neçə sayılı məntəqədə? İki sayılı məntəqədə. İki sayılı məntəqədə. Kimi dəst təqdirsiniz? Məhmədov İqbal. Siz təqdim edin özünüzü? Səttarov Qazasın. Siz hüquqlarınızı hansı məntəqədə həyata keçirirsiniz? İki sayılı. İki sayılı. Kimi dəst təqdirsiniz? İqbal Məhmədov. Hər hansı bir qanun pozuntusu ilə bağlı işarə olunur mu? Yox, yox. Hamısı qaydasında olur. Hamısı qaydasında olur. Təşəkkür. Kimi dəst təqdirsiniz? Bilmək olar? İqbal Məhmədov. İqbal Məhmədov. Özünüzü təqdim edin. Rəşad Nəsirov, Lerik rayon sakini. Biz də həm vətənlərim kimi İqbal Məhmədov dəstəkləyirik. Yeni Azərbaycan partiyası bu günün və gələcəyin partiyasıdır. Onun real namizədi Hacı İqbal Məhmədova eşq olsun deyirik. Fənan şahidir. Seçkinlə bağlı nə deyə bilərsiniz? Seçkinlə bağlı, bəli, havanın qarlı şaxtalı olmasına baxmayaraq, insanlar seçkinə fəal iştirak edirlər. Burada da yüksək səviyyədə şərait yaradılır. Tam şəffaf insanlar gəlir, biz səslərini istədiyi namizədə verib gedir. Yəni, heç seçki məcələrinin tələblərinin pozulması halları müşahidə olunmuyor? Xeyr, tam demək olun. Əminlik nəsə deyə bilərəm ki, yüksək səviyyədə şəffaflıqla seçki davam edir. Təşəkkür edirik. Salam öyle ki, maxla kəlam. Özünü təqdim edək zəhmət olsa. Cavanşir İbrahim. Cavanşir mənim. Seçici olaraq öz hüquqlarını istifadə eləmişsin bu gün? Bəli, bəli. Hansı məntəqədə? Üç sayılı mayalı. Üç sayılı. Üç sayılı seçki məntəqəsində. Kimi dəstəkləmişsiniz? Kimi dəstək... Yəni, məxfi deyilsə, kimi dəstəkləmişsiniz? Mahvidur da isə. Yox, bilmə olmaz. Yox, mahvidur, onu bilmirlər. Yaxşı, aydındır. Bütün müşahidətçilərdə müşahidət edilir. İndi rayonda bir axsaq qalsınız da, yəni razısınız mı? Yəni, bu ilki seçki. Yəni, növbədən kənar parlament seçkilərindən... Çox qəşəng, çox gözəl, çox demokratik. Hər kəs öz istədiyi yəbdə olmaq. Amma dəstəklədiyiniz mamizədin adını çəkmirsiniz. Onu deməyə bilərsiniz. Deməyə bilərsiniz, sizin hüququnuzdur. Amma artıq seçki belə deyir, səs vermək hüququnuzdan istifadə eləmişsiniz. Eləmişsiniz, bəli. Açıqlaya da bilərsiniz. Bəli. Açıqlayırsınız mı? Bəllim, atamdır. Mən onun övladıyam. Verdiyiniz səslə İqbal Məhmədov vermişsiniz səsləri. Niyə məhzun İqbal Məhmədov? Gördüyü işlər. Rayonda gördüyü işlər göz qabağındadır. Məntəqədə olmuşsunuz mu? Bəli. Hər hansı bir xoşa gəlməz hal, belə deyək, mübahisə sahib olmadınız. Hər şey qaydasında idi. Təşəkkürlər. Elşan, şəhid Elşan Qasımovun anasıyam. Suyumuz gəlir vaxtında, qazımız var, asfalt çəkilir, yardımımız eləyir vaxtı-vaxtında. Sağ olsun İqbal Məhmədov bizi axtarır, yardım payımızı da gətirir bizə, mənə də bu lazımdır. Üç sayılı məntəqədə özüm getdim, heç problem olmadan, müdaxilə olmadan İqbal Məhmədova səsini verdim. İqbal Məhmədova səs verdiniz. Mənim, var olsun prezidentimiz, çünki şəhid anasıyam, üç oğlum da əsgər gedib gəlib, biri könüllü getdi gəldi. Yenə hal-hazırda 5 nəvəm var, əsgər saxlayıram evdə, onları da göndərərəm. Bir nəvəm də Türkiyədə məktəbdə oxuyur, inşallah
qutarıb gələr, onu da göndərər əməskərliyə. Çünki prezidentindən çox razıyıq, sağ olsun, hər tərəfi razıyıq biz. Sağ olun, biz sizə təşəkkür edirik. Sağ olun. Şəhidlər bizim üçün müqəddəsdir, Allah şəhidlərimizə rəhmət eləsin. Hər sizin də, yəni bu ailənin nə zaman inanırıq ki, sıxıntısı olmayacaq, çünki halına ki, siz İqbal müəllimi dəstəkləyirsiniz, Yeni Özünün Partiyasını dəstəkləyirsiniz, əminəm ki, bundan sonra da sıxıntımız olmayacaq. Yenə də İmin Televiziyasının qapıları, şəhid ailələrimizin həmişə açıldı, sizlərin də üzünə açıldı. Nə zaman bir sözünüz olarsa, istənilən vaxt də edə bilərsiniz. Allah köməyə çox. Təşəkkür edirəm, sağ olun, sizə təşəkkür edirəm. Sağ olun, var olun, gəlmişsiniz. Mən Qasım Bəxtiyar Natıqoğlu, hal-hazırda Deyir şəhərində yaşayıram. Dövlətimizdən çox razıyam. Mən bir şeyin şahidi oldum ki, bugün, məsələn, anam xəstədir, yerməyi həqiqətən bilmir. Asma xəstəsidir. Asma xəstəsidir. Yəni, mən ürəyim gəlmək etdim ki, həyata üçün tam onun bütün qulluğunda bizdə yerləşdirib türk qardaşlarımız türü. Bugün o eşitdi ki, İqbalın səs verən günüdür, yəni səsirmək lazımdır, seçki gün daha doğrusu, üzr istəyirəm. Üzr getdim. Yəni, o şəxsin bu qarda çıxdı getdi, səsin verdi. Əlbəttə ki, bizim çox hörmətli İqbal müəllimizə səsini verdi. Yəni mən bundan qürur duyuram ki, əsas odur ki, məhəbbət ürəkdə olsun. Məhəbbət, deməli, anamda bu məhəbbət varsa, bizim hamımızda bu məhəbbət var İqbal müəllimə qarşı. Siz də çox sağ olun gəldiyinizə görə, çox sağ olun belə səsimizi, yəni bütün dünyaya tanıtdırırsınız. Valla bu əməyi, necə deyim sizə, gedə bilmək olmaz. Çox sağ olun, şəhid anasını ziyarət etmək, nə deyim sizə, yəni min, bəlkə də hər ziyarətindən üstündür bəlkə də. Allah sizi var eləsin, çox gəlmişsiniz, çox sağ olun gəlmişsiniz bizim evimizə. Şəhid anasını ziyarətlərdir. Birinci, səhəmizə 15 namizəd vardı. Onlardan heç biri şəhid anasının qapısını açmadı. Bir dənə sağ olsun Hacı İqbal müəllim, gəldi anamızın qapısını açdı. Çox sağ olsun, yad elədi anamızı, şəhidi yad elədi. Allah sizə var eləsin. Ümid də verir, çox sağ olun deyirəm gəldiyinizə görə. Bizdə seçkilər keçirdi. Mütələb prezidentimiz devlətə qədən parlamentləri buraxdı. Gənc cavanları qabağda buraxdı. 75 nəfər yaptan nümayəndə təqdim edir. Gənclərdən ibarət. Seçki məntəqələrində istər müstəqil müşahidəçilər, istərsə də namizədlərin təyin etdiyi müşahidəçilər lirik seçki məntəqələrində səs vermənin seçicilərin aktivliyi ilə keçməsi, seçki məcəlləsinin tələblərinin pozulması hallarının baş vermədiyi, lirikdə seçkinin tam şəffaf və demokratik şəraitdə keçməsi dilə gətirildi. Qeyd edək ki, lirikdə seçki monitorinqi apardığımız müddətdə demək olar ki, bütün məntəqələrdən informasiya almaq üçün könüllü əməkdaşlarımız həmin məntəqələrdən bizə real məlumatları çatdırırdılar. Ümid TV olaraq biz Lerik rayonunda keçirilən səs verməni müşahidə etdiyimiz müddətdə heç bir qanun pozuntusunun şahidi olmadığımız halda bəzi məqsədi yönlü saytlar bir neçə namizədlə birləşərək bu rayonda sözün həqiqi mənasında baş tutan tam şəffaf və demokratik seçkiyə kölgə salmaq niyyəti ilə sosial şəbəkələrdə həqiqəti əks etdirməyən video kadrları yayımlamağa başladılar. Təəssüflər olsun ki, bu qara niyyətlilər anlamadılar ki, onların iç yüzünü lirik əhalisi səs vermənin son nəticəsi ilə açıb ortaya qoyacaq. Bəli, baş tutan seçkinin son nəticəsi ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu bugünün və gələcəyin partiyası olan Yeni Azərbaycan Partiyasının 78 saylı lirik seçki dairəsindən vahid namizədi İqbal Məmmədova lirik əhalisinin yüksək eytimadı ilə başa çatdı. Lirik rayonunun sədaqətli seçiciləri Yeni Azərbaycan Partiyasına yüksək eytimadını nümayiş etdirərək vahid namizədi olan İqbal Məmmədovu Azərbaycan parlamentinə layiq gördülər. Bununla da qara niyyətlilərin Lirik rayonunda keçirilən şəffaf və demokratik seçkilərə kölgə salmaq niyyətləri boşa çıxdı. Lirik əhalisi aktiv səs verməklə bu qara niyyətlilərin cavabını layiqincə verdi. Xatırladaq ki, Respublika üzrə keçirilən növbədən kənar parlament seçkilərində 78 saylı lirik seçki dairəsi şəffaflığı və demokratikliyi ilə Azərbaycanda bir tarix yazdı. Bu seçkidə seçicilərin yüksək səsini qazanan, bütün namizədləri geridə qoyan, lirikin axsaqqal siması olan, xeyrxahlığı, səmimiliyi və yüksək potensiallığı ilə seçilən Milli Məclisin deputatı İqbal Məmmədovu Ümid Teleradio Yayım Şirkətinin rəhbər və kollektivi adından səmimi qəlbdən təbrik edirik, ona gələcək fəaliyyətlərində uğurlar arzu edirik. İnanırıq ki, sədaqətli lirik əhalisi bundan sonra da öz deputatını dəstəkləyəcək və buna zərrə belə şübhəmiz qalmadı. İlqam Cəbiyev, Ümid TV, Lirik.